Salam değerli kanal izleyicilerimiz. Her vaxtınız xeyir olsun. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu 3 sayılı şəhər klinik xəstəxanasına yaxın məsafədə həyət evi satışa çıxıb. Değerli izleyicilər, zəhmət olmasa videonu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və kanalımıza abunə olub bildirişləri açıq saxlamağı unutmayın. Beləliklə yeni elan yüklədiyimiz zaman ilk bildirişi siz alacaqsınız. Keçək elanımıza. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqlıdır. Evin təmirə ehtiyacı var. Kommunal xətləri var. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48 Nömrəmiz ekranda da qeyd olunub. Evin qeyd etdiyim kimi təmirə ehtiyacı var. Elanımı bir daha yeniləyim. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu 3 sayılı şəhər klinik xəstəxanasına yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaqlı həyət evi satışa çıxıb. Evin qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı və bildirişləri açıq saxlamağı unutmayın.